Gəncədə 22 yaşlı Pəri Allahverdizadə qətli yetirilib. Hadisəni törətməkdə şübhəli bilinən mərhumun qardaşı Əli Ceyhun oğlu Allahverdizadə peşəkar idmançıdır. Dünya karate federasiyası karate növü üzrə bir sıra turnirlərin qalibi olmuş Əli Allahverdizadə vətən müharibəsində də iştirak edib və Şuşa, Füzuli və Qubadlının işğaldan azad edilməsinə görə medallarla təltif olunub. O, ordu sıralarında müddətdən artıq hərbi qulluqçu kimi xidmət edirmiş. Qeyd edək ki, hadisə Gəncə şəhər Şahsa Vənlər küçəsi 106 ünvanında baş verib. 2001-ci il təvəllüdlü Pəri Allahverdizadə Boğaz nahiyəsinin kəsilməsi səbəbindən vəfat edib. Gənc qızı kəsici deşici alətlə qətlə yetirməkdə şübhəli bilinən onun qardaşı Əli Allahverdizadə saxlanılaraq istintaqa təhvil verilib. Qardaş bacısına Instagram-dan istifadə etdiyi üçün bıçaqlayıb.